Türkiye'nin Milli Kəşfiyyat Təşkilatı Suriyada xüsusi əməliyyat keçirib. Əməliyyat nəticəsində Ayn Əl-Ərəb şəhərindəki hücumlara cavabdeh olan PKK terror təşkilatının Kendal Erməni ləqəbli terrorçusu Şahin Tekin Tanğac zərərsizləşdirilib. Məlumata görə Tekin Tanğac daha əvvəl Ağrı, Qars, Van, Bingöl, Bitlis və digər yerlərdə terror təşkilatı adından fəaliyyət göstərib. O bir çox terror aktlarında şəxsən iştirak edib.